ibadəti taatın qəbulu üçün Peyğəmbər və Əhl-Beytinə salavat edin. Allahümme səllə müstəhəb yoluna düzəlib gedə bilər. Bu biraz vaxt lazım olacaq. Əhsən. Deməli, Şeyx Küleyni nəql edir Əhməd İbn Muhammed İbn İsa'dan, o da nəql edir Muhammed İbn Sinan'dan, o da nəql edir Mufaddal İbn Umar və qalə li Əbu Abdillah aleyhissalam. Deməli, Müfəzzəl adında bir rabi İmam Cəfər Sadiq əleyhissalamla bu hədisi nəql edir. Bu müfəzzəlin, belə deyək də, İmam Cəfər Sadiq əleyhissalamla nəql elədiyi Tövhid kitabı da var. Yəni, İmam Tövhidi izah edir, həmən o kitab şəklində var, həmən müfəzzəlin nəql elədiyi. Və üləmalarımızın da o kitaba o şərhləri var. Düzdə Azərbaycan dilinə tərcümə olunmayıb, amma ərəb dilində bu kitaba qayğı göstərir. Xülasə, həmən bu rabi İmam Cəfər Sadiq əleyhissalamdan hədis buyurur, Mən rava ələ müminin rivayət. Bu, ictimai bir problemdir, çalışırıq Peyğəmbər və Əhl-i Beytinin və Quran-ı Kərimin vasitəsilə bu fəsadı aradan qaldıraq. Mən rava ələ müminin rivayətən deməli, bir nəfər Allahın mümin bəndəsi haqqında nəsə nəql edir. Və həmən o nəsədən də məqsədi bu olar. Yuridu bihə şeynə. Şeyn çirkinliyi deməkdir. Məsələn, mən nəql edirəm Əhmədin haqqında bir rivayət, bir hadisə və həmən o hadisə ilə, rivayətlə çalışıram o Əhmədin eyniyə ləkələyəm. Şey, çirkinlik ləkədir. Ləkələmək istəyər, bir, və hədim muruətihi və onun mürüvvətini, izzətini aradan aparmaq qəsdim var. Minə'yunin nas, cəmatın gözündən həmin o şəxsi bu addımlarla salmaq fikrim var. Yəni, bir rivayət uydururam və yaxud da o həqiqətən olub. Və məqsədim nədir? Onu gözdən salmaq və onu ləkələmək. Yəni, yaymaqdan məqsədim budur. Haqq-batil axtarmaq. Məqsədim budur ki, həmin bu adam ləkələnsin, həmən bu adam gözdən düşsün. O haqq-batil axtarmaq məsələsinin buna dəxli yoxdur. Məsələn, mən görürəm ki, imam cəmaat araq içib, gözümün qabağında gördüm, şəkilini də çəkdiyim videosunda stəkana cəmaatdan vurub doyda, mən də bunun şahidiyəm, əlimdə də özümün dəlilim, sübutum və şahidlərdir. Həmən bu rivayəti gəlirəm məscidə, cəmaata nəql edirəm ki, ey yuhənnas, gözümlə gördüm, Məmməd, Əhməd, bunlar da şahiddir ki, bu imam cəmaat Allahın haram buyurduğu içkini qəbul elədi bilərəkdən və səhvən ola bilsin, məsələn, aldatılar, yox, ikinci dəfə də tələb elədi ki, bu haramdan yenə mənə verin, biz şahidik, görüntülər də var, canlı şahidlər də var. Bu rivayəti nəql eləmək bu hədisə dəxli yoxdur. Yəni, o gözdən salınmalıdır. Burada haqq-batil araşdırılır. Amma yox, mənim məqsədim haqq-batil araşdırmaq deyil. Yəni, belə deyək də, o Əhmədi aradan aparım
bir rahat nəfəs alım ki, ha şükür Allaha çıxdı getdi. Və yaxud başına bir hadisə gəldi və yaxud zərər gördü, ziyan gördü. Deməli, imam buyurur ki, bir nəfər möminin haqqında hər hansı bir qissə danışar və o qissə ilə də onu ləkəliyib, cəmaatın gözündə etibarını itirməyə səy göstərirsə, həmən bu adamı nə gözləyir? Əxrəcəhullah min vilayətihi. Allah həmən bu şəxsi, şəxsin özünün də xəbəri olmur, elə bilir cənnətdir, amma elə deyil. Əxrəcəhullah min vilayətihi. Allah Taala onu öz vilayətindən uzaqlaşdırır. Ha tərəfə ilə vilayəti şeytan. Həmən bu şəxs Allah vilayətindən çıxır, daxil olur şeytanın vilayətinə. Deməli, Allahın kölgəsindən şeytanın kölgəsinə. Şeytan ona kölgə verirmi? İmam deyir, fələ yəqbəli bu şeytan. Şeytan da heç həmən batımı nədir? Qəbul etmir. İndi Qur'an-ı Kerimdən bu məsələyə nəzər salar. Çox ağır məsələdir və ictimaiyyətdə də bu problem var. Dəfələrlə deyilir, heç kim qulaq asmır. Elə bir imam tanımırıq, imamın sözü deyil, Allahın kəlməsi deyil. Yenə də özümüzə məxsus dinimiz, özümüzün düzəltdiyimiz bir fikirlərlə gedir. Deməli, Qur'an-ı Kerimə nəzər salar. Salavat zikr eləyək Peyğəmbər və Allahumma səl ələ Muhammed və Ali Muhammed. Deməli, Nisa surəsinin 119-cu ayəsinin sonu. Allah Teala buyurur Bismillahirrahmanirrahim ve men yettekiz şeytana veliyen. Kim şeytanı özüne veli seçse, yani Allah'ın vilayetinden çıkıp şeytanın vilayetine geçse min dunillah fakat hasira husranan mubin. Hemen bu insan açık aşkar nedir? Ziyandadır, hiçbir hayır da görmeyecek. Ama adam namazındadır, adam orucundadır, adam da elə təsəvvür eləyir ki, cənnətdə mələkələr elə həmən bu adamı gözləyir. Ki, neynəmişəm ki, heç adam öldürməmişəm, zina eləməmişəm, boğruq eləməmişəm, cəmaat boğruq eləyir, zina eləyir, mən bu işləri eləməmişəm. Amma bu yetmir. Adicə bir mümini gözdən salmaq, onu ləkələmək özü insanı, namazlı insanı, oruclu insanı Allah vilayətindən çıxarır, şeytanın vilayətinə atır və şeytan da həmən şəxsə qucaq açmır. Allah buyurur ki, kim şeytan vilayətində olsa, həmən o şəxs açıq-aşkar xəsarətdir. Mövzu bunu ilə bitmir. Böyük alimlərimizin həmən bu ayələrdə, belə deyək də, çoxlu araşdırmaları var. Mən özüm də təqribən bir 2 gün ya 3 gün bu ayələrin haqqında biraz fikirləşdim. Allah Taala bilmədiyim bir mənə məsələ açdı. Deməli o məsələ nə məsələdir? Sizlə bölüşüm. Allahın razılığı və savab. Şeytanın razılığı və günah. Bu bölgü ilə yanaşır. Allahın razılığı qoyuruq bir tərəziyə və savabı qoyuruq bir tərəziyə. Bərabərlik təşkil eləyəcək ya hansısa digərin üstəliyib tərcih olunacaq. Kömək eləyin, görün. Allahın razılığı ağır gələcək. Bəli, eyni Quran ayəsi. Və diqqət edin, Quran ayəsini oxuyun. Deməli, Tövbə surəsindədir həmən bu kəlmə. Salavat zikr edək Peyğəmbər və Allahumma səl ələ Muhammed və ali. Deməli, Tövbə surəsinin 72-ci ayəsi. Allah Teala möminlərdən də
danışır. Allah Teala möminlərə, möminata cənnət vəd verib, cənnətin hər tərəfindən çaylar axır. Xalidinə fiha cənnətdə əbədə olacaqlar. Məsakinə tayyibə fi cənnətə ədnin, gözəl məskəndir, filandır. Mövzumuza aid olan istəyir. Və ridvanun minallahi əkbər. Diqqət edin, o savab müqabilində ki, Allah cənnət verdi, əbədiliyi verdi, əbədi cənnət. Və sonra Allah Teala buyurur ki, Allah razılığı həmən bu verilənlərdən nədir? Əkbər. Daha ağır, daha böyük, daha əzəmətlidir. Deməli, savabla Allah razılığı müqayisəyə götürüləndə Allahın razılığı nə gəlir? Əkbər. İndi bu mövzunun tam əksinə bax. Tam əksinə bax. Deməli, Məryəm surəsi 45-ci ayət. Bu elə bir bu nöqtə gözdən qaçırılır adətə. İbrahim əleyhissalam əmsinə deyir: "Ya əbəti, əb kəlməsi ata deməkdir. Amma Quranda atıya da, əmiyə də, babıya da əb kəlməsi istifadə olunub. Və ha bilər, la hədahumullah ilə səvahissədil. Onlar yapışırlar kəlmənin zahirindən, deyirlər İbrahimin atası kafir olub. Və kafirdən dünyaya gəlib və kafir kimi də atası axıracan dedi ki, yox, iman gətirmərəm. Və bütfərəsliyin, belə deyək də, sayılıb seçilən nümunələrindən olub, büt düzəldib satırmış, neyin yermiş və s. Həmən bu kəlmələr hamısı batildir, xətadır. Peyğəmbərlər heç vaxt napaç zəhirdən dünyaya gələ bilməz. Əslab, Tahirə, Ərham, Mutahərə. Bu qəbildən peyğəmbərlər dünyaya gəlmədi. Hələ küllahan işimiz yoxdur onlarla. Ya əbəti, ey atam deyil, ey əmin. Tərcümələrdə də ola bilsin, atam yazdı. Həmən insanlar da tərcüməni Quran əqidəsinin əksinə yedirlər. Quranda yenə deyirəm. Əb kəlməsi, ata kəlməsi. İndi ərəbdən soruşuna əb nədir deyəcək ata. Amma Quranda əb kəlməsi həm atıya istifadə olunub, həm əmiyə istifadə olunub, həm babıya istifadə olunub, həm də ki ot, qurumuş ot. Əb kəlməsi Quran-ı Kərimdə ota da istifadə olunub. Ot, ot. Heyvanın yediyi. Hər yanda əb ata mənasında deyil. Qurana nəzər salarını, o inşallah bir vaxt izah edəyək. Ey əmin, inni əxafu, İbrahim əleyhissalam deyir, ey əmin, mən qorxuram ki, ən yəməssəkə əzabun minəl-rəhman, Allahın əzabı sənə neynəsin, yetişsin, toxunsun. Ayənin sonu, fətəkunu lişşeytani vəliyyən. Deməli, ayədə iki deyək, qütb var. Bir, Allahın əzabı, bir də şeytana vəli olmaq, yəni şeytanın vilayətinə keçmək. Peyğəmbər deyir ki, qorxuram Allahın əzabı sənə yetişə və şeytanın neyi olarsan və bağlayıcı və şeytanın neyi olarsan vəlisi olarsan. Yəni şeytan vilayətinə keçmək Allahın insana verəcəyi əzabdan nədir? Daha pisdir. Necə Allahın razılığı möminə verəcəyi savabdan daha yaxşıdır, şeytanın da vilayətinə keçmək Allahın bəndiyə verəcəyi əzabdan nədir? Daha pisdir və daha bəyənilməzdir. Deməli, bu ayələri və digər ayələri bir yerə cəm etdikdə görürük ki, şeytanın vilayəti insanı elədiyi xeyr əməllərin hamısını puça çıxarır, xəsirə xusranən mubinən ayədə qeyd olunduğu kimi ki, insan Allah vilayətindən çıxıb şeytan vilayətinə daxil olduqda namazı, orucu, filanı hamısı gedir küçdə, heç birinin faydası qalmır, qiyamət günündə də bu insanın dərdinə dəyəsi bir salih əməli olmayacaq. Səbəb nədir? Çünki sən Allah vilayətindən çıxıb şeytan vilayətinə daxil olmasan. Allah vilayətində qalsaydın,
Allah'ın razılığı senin elədiyin namazdan da, orucdan da, cennetten de ne sayılacaktı? Daha əzəmətli, daha büyük, daha xeyirli. Ama şeytan vilayetinde olduğu da şəxs, hemen o şəxsə cehennem əzabı var. Ama Quran deyir ki, o əzab, o əzab şeytanın vilayetinə keçməkdən nədir? Daha zəifdir, daha aşağıdır. İndi təsəvvür eləmək lazımdır ki, şeytan vilayətinin insana zərəri Allahın insana verəcəyi əzabdan nədir? Qat-qat artıqdır. Deməli, biz Allah və Rəsuluna iman gətirən bir dəstə olaraq şeytan vilayətindən neynəməliyik? Ehtiyatlı olmalıyıq. Şeytan vilayətinə keçməyin yolları var. Yollardan da biri nədir? Nədir? Ha, müminin haqqında bir şey uydurasan, yenə deyirəm, haqq-batil araşdırmanın buna dəxli yox. Müminin haqqında bir şey uydurasan ki, onu ləkəliyəsən, izzətin aradan aparasan və cəmaatın gözündə itibarın, qədrin, qiymətin neynəyəsən? Aşağı salasan. Deməli, çox təəssüflər olsun ki, belə deyək də, hələ ki, elə bir Quran bizi ilə danışmır, Quran bizi için deyil, namazımı qıldım, çıxdım, getdim. Allah məndən nə istəyir, mənim için maraqlıdır. Çıxdım, getdim. Yəni, hələ ki, belə, necə deyirlər, namaz qılanların addımları heç yaxşı hal deyil. Namazımı qılım qaçın, qıldı qaçdı, getdi, qapı bağladı. Bəlkə Allah məndən nəsə istəyir. Şeytanın vilayətindən xətərli nə var? Bəlkə görə nə deyəcəkdir bu minbərdə oturan bir kəlmə? Hə, heç mənə dəxli yoxdur, mənim vələ yerim cənnətdir. Hər halda. Allah da Allah özü bizləri öz vilayətindən kənara salmasın. Şeytan vilayətinə attığımız addımları Allah da Allah özü iptal eləsin. Allah da Allah aqibətimizi xeyr eləsin. Əskərlərimizi salim qanım ailələrinə qoşdursun. Zamanı imamının zuhurunu təcil eləsin. Xəstələrə Allah da Allah ömrü qüvvəsi ilə şəfa versin.